İ baxın, 29 mart, yəni dünənki gün önəmli gün idi. Azərbaycan da, bilisiz, xüsusi qidarayın peşə bayramı günü və üstəlik də ə, İsraildə Azərbaycanın Azərbaycanın səfirlik açılması. Bu tarixi bir hadisədir. Tarixi bir hadisədir. Bilirsiniz ki, 30 ildən <coughs> müstəqilliyimizdə, 30 ildən artıq müstəqilliyimizdə İsraildə bizim səfirlikimiz olmayıb, düz İsrail səfiri Azərbaycanda olub vaxtilə amma bizim İsrail səfirliyimiz açılmayıb və bunun səbəbi təbii ki, İran cümhuriyyəti İslam cümhuriyyəti idi. Çünki İran İslam cümhuriyyəti ə, çox kəskin konfrontasiyada idi. İsrail ilə də konfrontasiyadadır İsrail ilə. Səbəbi bilinmir. Səbəbini biz anlaya bilmirik heçsür. Yəni bəzən dillərci dini səbəbdən, dini səbəbdə heç kim ə, yəni din ümmətlə insanları bir-birinin üzünə düşmənliyə və nifaqa çağıra bilməz. Din ancaq insanları qardaşlığa və sevgiyə çağıra bilər. Və mənə görə İslam dini də digər dillər kimi bəlkə də onların önündə gedən qardaşlıq dinidir. Əgər bu dində kimsə adını müsəlman qoyub, bucaq xütbələrdən, bilmirəm, bucaq kürsülərdən həməl digərlərinə lənət oxuyursa, ə, bu din iş ola bilməz axı. Dində ümmətlə lənət yağdırmaq çox böyük günahdır şeytan əməli sayılır lənət yağdırmaq, nifaq salmaq. Hə? Yəni 1400 il bundan əvvəl yaşayan insanlara lənət yağdırmaq oçuzdur, onlar artıq yoxdular. Amma bu gün yaşammda, yəni bu gün müasirlikdə həm dövlətin, həm də millətə məğf olmağını, millətin məğf olmağını və onun lənətləndirmək əslində dünyada olan qardaşlığı və sevgini pozmaqdır. Və bizim də ə, bir neçə illər Elə düşünürdük ki, yəni qonşudur. Orda bizim soydaşlarımız yaşayırlar. Orda özünə Şii deyən, müsəlman deyən, bilmirəm, siz nə istəyirsinizsə, müsəlman deyən daha çoxu da Şialar təbii ki, özləri Şialar sayılır, amma müsəlman elə ya, tanrı üçün məncə nə müsəlman, nə yəhudi, nə xristiyan var, nə də bütpərəs var, insan var. Amma müsəlman adından toplumun bir hissəsidir o İran'da. Bizim soydaşlarımız da var, digər millətlər də var. Və hörmət əlaməti olaraq indi İsrail onsuz da biz dostuq İsrail ilə. Onsuz da biz Yahudi xalqı ilə həmişə dost qardaş olmuşuq. Heç yox aramızda min illər boyu aramızda problem olmayıb. Baxmayaraq ki İsrail ə, hələ olmayanda da Yahudlar digər ölkələrdə yaşayanda, istəyirsiniz İspaniyada, istəyirsiniz Almaniyada, istəyirsiniz İtaliyada, harda istəyirsiniz? Bax Rusiyada hər yerdə problem olub. Həmişə Yahudları ya bir getdolar yaradıblar Rusiyada deyirlər çirta assodlosti. Antisemitizmin Dədəci Rusiyadadır. Rusiyada əslində jidy hər şeyi edirlər. İndi də bəzən o səslər səslənir, amma tarix boyu Rusiya yahudiləri e, məğf verib və tarix boyu oları bilirsiniz də Stalin dövründə dela vrakay deyirlər də. Yəni həkimlər işi deyilə biləcək şey var. Bütün yahudi ziyaalısını və Hitler Elə bir qərar verə bilməzdi. Aman Stalin o qərarı vermişdi. Bütün yahudi zillal ziyanların hamısının başı kəsilməli, yəni həbs olunmalı idi. Mən o obrazda baş kəsməyi deyirəm. Stalin baş kəsmirdi, insanları gülləliyirdi. Və həbs olunmalı idilər ümumiyyətlə. Bütün günahları yenə yani yahudilərin üstünə atacaqdılar. Bu Rusiyanın ənənəsidir, tarixə ənəsidir. Amma bu ənənə təkcə Rusiyada deyil. 1499-cu ildə Alhambra e, aktı dilən bir e, sənəd var. İspaniyada bütün yahudiləri bir yerə yığıb onları qırmaq istəyirdi. İspaniyanın ən məşhur kralicəsi İsabella Ferdinandla birlikdə ə, öz əri ilə birlikdə bütün yahudları günahlandırdı. Baxın mərak ki bütün finans işlərinə İspan ə, o vaxt krallığının bir yahudi elə İsabellanın finans işlərinin rəhbəri baxırdı. Yahudi milliyyətçisi və o İsabellaya etrazını bildirir ki, əlsən bütün yahudları öldürürsünüzsə və qoğursunuzsa mən də onlarla biriyəm. Mən də vəzifəmdən istifa verib gedəcəm və belə də eləyir bu yahudi. İspaniyada da, Almaniyada bilirsiz faşizm dövründə, ondan da əvvəl İtaliyada, Venetsiyada və hər yerdə. Ancaq biz Türklər bu təkcə Azərbaycan da deyil. Bu Türkiyədə də, Özbəkistanda da, Türkmenistanda da, Qazaxstanda da hər də türk yəhudilə yanaşı yaşayıbsa, dostca, qardaşca yaşamışıq. Bizim heç vaxt onlarla problemimiz olmub və heç vaxt onlara pressinq etməmişik. Heç vaxt E, gözün üstündə qaşın var deməmişik. İstəyirsiniz Qubadə olsun, sizsiz Göyçayda olsun. Mənim atababa yurdumda, yana daha doğrusu, eee, atababa yurdumun bir hissəsində. Yəni ki, bir tərəfi Göyçaya gedir və Göyçayda da Yahudlar Türklərlə bizlə yanaşı yaşayıblar. Hətta yer kürəsinin yeganə bölgəsidir ki, və yeridir ki, Göyçay. Orda sinagoq olmuyor və Yahudlar məscidə gediblər. Nə fərqi var? Allahın ibadət elindən yeridir də. Cümə günü biz getmişik, şənbə günü də Yahudlar gediblər. Və qonşu məhəllədə, qonşu dostca, qardaşca, yaxın dostlarımız, qardaşlarımız indi də İsraildədirlər, zəngləşirik, danışırıq, göyçaylılar da var, Quballı, Cürbəcür, yəni bizim həmişə dostluğumuz, qardaşımız olub. Amma soydaşlarımız yaşayan ölkəyə hörmət olaraq, səfirlik falan açıldı, amma biz indi baxıb görürük ki, hələ bu ölkə nəyin ki soydaşlarımızı incidir, nəyin ki orada bizim soydaşlarımızın haqqını, hüququnu pozur. Örmənlərlə tamamilə yaxınlıq və qardaşlıq edir müsəlman. <laughs> Nə, amma bu əslində bu da səbəb deyil. Türkiyə, Azərbaycan və İsrail yeni münasibətlər, tarixi münasibətlər mərhələsinə qədəm qoyur. Türkiyə, Azərbaycan və İsrail. Bu çox güclətli bir üçbucaqdır. Olduqca güclətli üçbucaqdır və bu üçbucaq ə düşmənləri bəlk qorxuya salıb. Bəlk qorxuya salıb o yuzdən də o düşmənlər qorxuya düşüb bizi qorxutmaq istəyirlər. Türkiyəni artıq qorxutmaq mümkün deyil çünki onlar bütün o qorxulu mərhələlərdən keçiblər. Biz gənc millətik. Gənc. Gənc dövlətik. Və bu gənc millət hələ formalaşmaq mərhələsində o yuzdən də sağdan, soldan Rusiyadan, İrandan bizə gələn təpkilər bu indi deyil ki, 90-cı illərdən belə metroların partlaması, bilmirəm hansısı, bizim ə, təhsil ocağındakı güllələnmələr, balalarımızın güllələnməsi və s. və s.